Hər vaxtınız xeyir, Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Tbilisidə daşqın nəticəsində 12 nəfər həyatını itirib. Cəb Buş prezidentliyə namizədliyini elan edir. Əl-Qaidənin Liviyadakı lideri Muxtar Bilmuxtar öldürülüb. Gürcüstandan verilən məlumatlara görə paytaxt Tbilisidə iyunun 13-dən 14-ünə keçən gecə güclü daşqın nəticəsində 12 nəfər həlak olub. Daşqın nəticəsində Tbilisinin mərkəzində evlərin zirzəmisini və bir sıra vəhşi heyvanların qaçdığı zooparkı su basıb. Heyvanxanadan 6 şir, 6 pələng, 13 canavar, 1 timsah, bir neçə ayı və giyena qaçıb. Təbii fəlakət yollar və şəhərin infrastrukturuna böyük zərər vurub. Tbilisidə 40-dan çox ailə evsiz qalıb, 20 nəfər aldığı müxtəlif xəsarətlərlə əlaqədar xəstəxanaya aparılıb, 24 nəfər itkin düşüb. İlkin hesablamalara görə daşqın nəticəsində dəyən zərərin miqdarı təxminən 10 milyon dollar təşkil edir. Səhər saatlarında Tbilisi sakinlərinə qəfəslərinə su basmış bəzi vəhşi heyvanların zooparkdan qaçması ilə əlaqədar küçəyə çıxmaması ilə bağlı xəbərdarlıq edilib. Heyvanxanadan qaçan demək olar bütün heyvanların öldürüldüyü bildirilir. Heyvanları müdafiə fəalları vəhşi heyvanların neytrallaşdırılması zamanı müxtəlif üsullara əl atılmadığını bildirib. Eyni zamanda heyvanxanadan qaçmış kərgədanın trankvilizator vasitəsilə yuxuya verilib heyvanxanaya qaytarılması mümkün olub. Daşqın zamanı Tbilisi ətrafında ərazilərə zərər dəyib. Könüllülər daşqının nəticələrinin aradan qaldırılması işində yardım göstərir. Şəhər rəsmiləri daşqın nəticəsində zərər çəkmiş hər bir kəsə yardım göstəriləcəyini bildiriblər. Sabiq Florida qubernatoru Jeb Bush bugün Miami-də prezidentliyə namizədliyini elan edərək respublikaçılar arasında 11-ci namizəd olacaq. Bush öz seçki kampaniyası üçün geniş məbləğdə vəsait toplayıb və iddialı namizəd hesab olunub. Ancaq bu yaxınlarda keçirilən rəis sorğularında onun Florida senatoru Marco Rubio və Wisconsin qubernatoru Scott Walker ilə eyni populyarlığa sahib olduğu məlum olub. Bu arada sabiq dövlət katibi Hillary Clinton seçki kampaniyasına könüllüləri toplamaq üçün Iowa ştatındadır. O, 2008-ci ildə ilk dəfə prezidentlik uğrunda mübarizə aparanda bu ştatdan seçilməmişdi. Dünyaya baxış web xəbər bültenini izləyirsiniz. Birləşmiş Ştatlar hərbi qüvvələrinin bildirdiyinə görə, bazar günü həyata keçirilən hava hücumu zamanı Əl-Qaidənin Liviyadakı lideri Muxtar Bilmuxtar öldürülüb. Liviyanın beynəlxalq ictimaiyyət tərəfindən tanınan hökuməti hava hücumunun şənbə günü həyata keçirildiyini və Bilmuxtarın öldürüldüyünü təsdiq edib. Birləşmiş Ştatlar Müdafiə Nazirliyinin bazar günü gecə açıqladığı bəyanatında Bilmuxtarın öldürüldüyü tam təsdiq olunmasa da, Nazirliyin sözcüsü General Steve Warren rəsmlərin hava hücumunun uğurla başa çatdığına inandıqlarını bildirib. Mən təsdiq edə bilərəm ki, keçən gecə antiterror adı ilə həyata keçirilən hava hücumu uğurla başa çatıb, deyə General Warren bildirib. Birləşmiş Ştatların Dövlət Departamenti özünü qanla imzalanmış batalyon adlandıran qrupun lideri Bill Muxtarın başına 5 milyon dollar mükafat elan etmişdi. BMT-nin baş katibi Ban Ki-moon Yəməndə döyüşən tərəfləri müsəlmanların sülh və harmoniyanı əks etdirən müqəddəs Ramazan ayı ərəfəsi ən azı qarşıdakı 2 həftə ərzində atəşkəsə riayət etməyə çağırıb. Ramadan traditionally is a period where people pray for peace, reflection and harmony, reconciliation. So people of Yemen should be able to enjoy this kind of a peace. BMT-nin Yəmən üzrə elçisi Oild Çeyik Əhməd, sürgündə olan prezident Abdurrabu Mənsur Hadi və Yəmənin paytaxtına nəzarət edən Huti üsyançılarının nümayəndələri ilə Cenevrədə ayrılıqda görüş keçirir və Cənab Banın çıxışı eyni vaxta təsadüf edir. Sülh danışıqları 3 ay əvvəl baş qaldırmış münaqişənin həlli istiqamətində ilk diplomatik görüşdür. Lakin görüşlərdə tərəflərin biri-biri ilə üz-üzə gəlməsi nəzərdə tutulmayıb. BMT sözcüsü Əhməd Fəvzi bu danışıqların gələcəkdə üz-üzə danışıqlara yol açacağına ümid etdiyini deyib.
Hər iki tərəfi şərtsiz prosesə qoşulmağa çağıran cənab Ban danışıqlarının Yəməndə sülh məramlı siyasi keçid prosesini başladacağına ümid etdiyini bildirib. Mühüm xəbər və reportajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizinlə sağollaşıram. Salamat qalın.